Kriminolojiden danıştılar, kriminalistikadan danıştılar, psikoloji durumundan danıştılar. İki gündür danışırlar. Ama içinde o kadar boş boş danışanlar var. Mən dostlar deyim o səhnələrə sizlər də təklif edirəm ki baxmayın. O insanın beynində psixoloji travmalar yaradır. O bugün o travmanı yaratmır. Məsələn döyüşdə olanlar bilər. Məsələn biz döyüşəndə, atışanda, səngərdə deyək ki ilk olaraq çıxırıq nə bilim qoruyucu da branjlet, nə bilim tam qanunu çıxırıq da. Ama bir gün, iki gün, üç gün olur, nə bilim, deyək ki, şəpələklə çıxırsan döyüşməyə, adiləşir sənsin, döyüş, adiləşir. Və yanında mina patlayır, şəhid olur, kimsə yaralanır, o həmin an o fəsadları vermir. O vaxt fəsadları verir ki, müharibə qutarır, bir il, iki il, üç il, dörd il, beş il və psixoloji problemlər yaranır insanda. Müharibə sindromu deyirlər, müharibə fəsadları deyirlər. Mən indi kontingentimizin 50%-dən çoxu döyüşənlərdir. Ona görə mən bu misal çəkdim. Əziz dostlar, dünəndən sosial şəbəkələr, Telegram, nə bilim, TikTok partlayır bu mövzu ilə bağlı. Azərbaycanda son 30-40 ildə belə bir hadisə baş verməyib. Amma mən sizi bu mövzuların daha dərinliyinə getməkdən çəkindirirəm. O psixoloqlar bəziləri danışır, boş-boş danışır, axmaq-axmaq danışırlar. Əziz dostlar, sadəcə olaraq burada hər kəs biri polisi hədəf tutur, biri Daxili İşlər Nazirinin hədəf tutur, biri xəstəxananı hədəf tutur, biri ölən ailənin özün hədəf tutur. Bilirsiniz, bugün Azərbaycan ailəsi baltalanıb. Necə yəni, insan da öz qardaşına qapı açmazmı? Dərd budur, əziz dostlar. Nə bilim, biri deyir polis tutubdur, buraxıbdır, biri deyir ata olub, günahkar, biri deyir kim olub, olub. Kim olub? Dünənlərdə bu sözü təkrar elədim, bundan qabaq da onu təkrar elədim. Görbəcör Lenindən bir misal çəkdim ki, gözəl bir söz ver, həmişə təkrar edirəm, yenə də onu təkrar edirəcəm. Olan olub, keçən keçib. Cəmiyyət nə etməlidir bundan sonra? Əziz dostlar, insanlar o travmanı anadan olur, sağlam olur, biri müharibədə o travmanı alır, biri döyüşdə alır, biri idmanda alır, biri futbolda alır. Və bugünləri travma almağın ən böyük, bilirsiniz hardan gəlir travmalar, cəmiyyətin özü öz insanların linç edir, məhv edir dostlar. Əziz izləyicilər, bunları deyirəm bilin. Baxın, ünvanınızı seçin, psixoloqdur ağıllısına qulaq asın, jurnalisti ağıllısına qulaq asın. Heç mənə, Aqil Alışova baxmayın, vallahi deyirəm. İndi 300 nəfər canlı yayımda adam var. Baxmayın, məndən xoşunuz gəlmirsə, əgər mənim sizə apardığım təbliğat sizi qane etmirsə, baxmayın. İnsan baxdığından travma alır, insan cəmiyyətdən travma alır. Azərbaycan cəmiyyətində bugün deyirəm, bilin, əziz izləyicilər, o qədər əhmək kimi insanlar var. Bax, yenə də deyirəm, bu yaxınlarda bir mən taksi fəaliyyəti ilə bağlı bir mövzu elədim. Böyük əksəriyyətli hallagen atır, çəkir. Nə bilim, soyuq su qoyur, alnı yuyur, üzünü yuyur, baxan kimi insan sifətindən bilirsən də bu hallanıbdır, nə bilim, kayfdadır, nədir, üzr istəyəm, əziz tamaşaçılar, bu formada danışdım. Hər yerdə var, polisin özündə də belə var, polisin özündə də az mı olubdur kimsə tabir silahı ilə özünü atıb və bugün çox təəssüflər olsun ki, cəmiyyət sarsıla-sarsıla gedir, sarsıntılar hardan gəlir, televiziyalardan, sarsıntılar hardan gəlir, şovdan, sarsıntılar sosial problemlərdən, əxlaqdan. Baxın, hər şey qalıb bu yana. Dünənlər İstatistika Komitəsi də elan etdi ki, boşanmaların sayı biraz da artır, biraz da artır. Cəmiyyət məhv olub, Azərbaycan cəmiyyəti artıq quru ağaca bənzəyir, budaqlar quruyub, artıq vuruma kökə doğru gedir. Mən əziz dostlar, insanların sadə, yəni başa düşəcəyi bir dildə izah edirəm. Özünüzü qoruyun, cəmiyyətin ən murdar qidasından qoruyun, efirindən qoruyun, məmurundan qoruyun, problemlərdən qoruyun. İnsanlar getdikcə məhvə doğru gedir. Dünya ilə müqayisə aparlar. Bütün dünya belədir. Qardaş, dünya həmən dünyadır. Hansısa bir şairin bir sözü var, deyir canım ana. Dünya həmən dünyadır, yarı şeytan, yarı mələk dünyadır. Nə çoxmuş mənim səbrim ilahi, Allah məni dərd çəkməyə yaradıb. Eləmi ki, Azərbaycan insanı dərd çəkməyə yaranıb, dərd çəkməyə. Başa düşürsünüz. Yazın, əziz dostlar, yazın və sorğuda da iştirak edin. İqtidar, hakimiyyət, demək,
İqtisadi komandasını dəyişəcək mi, yoxsa yox? Subut müəllim, mən sizi dəvət etmişəm. Tamaşaçılar deyəcək ki, Aqil müəllim imkan vermir. Yazın fikirlərinizi də yazın, əziz dostlar. Təşəkkür edirəm sizlərə də və suallarınızı da oxuyacağım. Buyurun, Subut müəllim. Aqil bəy, mən doğrudan da cəmiyyətdə problemlər mövcuddur, var. Bunun daha olan olub, keçən keçib, amma bunun səbəblərini müəyyən eləmək lazımdır, araşdırmaq lazımdır. Və onu siz deyən kimi psixologlar, nə bilim kimlər... Boş-boş danışırlar. Və bugün nə danışırlar? Sübutu müəllim, özür istəyəm. Bugün mən anonsda da verdim, əziz tamaşaçılar, bundan əvvəlki. İndi o Əhməd qatil, atasını öldürüb, anasını öldürüb, yenə qatil axtarışındadır. Kimi axtarır? Deyir ki, kim mənim anamı öldürüb, kim atamı öldürüb, kim bacımı öldürüb və güya onları axtarır. Və mən şübhələrim ki, əziz dostlar, birdən-birə o hal olmayıb. Baxın, başa düşürsünüz. Baxın, əziz dostlar, bu anasını öldürüb. Bax, bir problem olan faktı deyirəm sizə. Bir nəfər deyir ki, deyir, anam heç kimi tanımırdı, heç kimi. Xəstəxanaya getdim və əl verdim, görüşdüm, anam məni tanıdı. İnsan, ana, bala o ilahi sevgidir. Allah bu Əhmədin cəzasını, Əhmədi o günə qoyanların cəzasını versin. İlahi bir instik var, ilahi bir sevgi var ki, ana övladının əlin sıxır və övladın tanıyır. O siqnallarla tanıyır. İndi bunu tibb onu deyə bilər. Və dostlar, bir deyim də deyim, dostlardan biri deyir ki, deyir, bir nəfər xəstəxanaya getdi, getdim, görüşdüm dostumdan, atası xəstə idi. Daha doğrusu, komadaydı. Komadaydı. Deyir, buna dedim ki, onsuz da səni tanımır, da hara gedirsən. Deyir, qayıt dedi ki, buna sözlü mənə deyirsən, atam komada, xəstəxanada, o məni tanımır, tanımır. Axı, mən ki onu tanıyıram. Mən ki onu tanıyıram.